Bu müəssisələrin yaradılması və təməlin qoyulmasında çox böyük əhəmiyyəti var. İlk növbədə Sumqayıt şəhərinin inkişafı üçün Sumqayıt şəhəri hal-hazırda nəinki Azərbaycanın, Cənubi Qafqazın ikinci böyük sənaye şəhəridir və müasir sənaye şəhəridir, müasir sənaye mərkəzidir. Eyni zamanda Sumqayıtda son illər ərzində yaradılmış bütün müəssisələr ən yüksək ekoloji standartlara cavab verir. Sumqayıt üçün bunun xüsusi əhəmiyyəti var, çünki əvvəllər Sumqayıt bir ekoloji fəlakət zonası idi. Biz isə Sumqayıtı müasir sənaye mərkəzinə çevirərək ilk növbədə insanların sağlamlığını nəzərə almışdıq. Və vaxtilə, Sovet vaxtında burada tikilmiş çox sayılı müəssisələr bildiyiniz kimi öz müddətini başa vurmuşdu, sıradan çıxmışdı və ekoloji vəziyyətə çox mənfi təsir göstərirdi. Onlar söküldü və onların ərazisində 500 hektar sahəni əhatə edən Sumqayıt Kimya Sənaye Parkı yaradılmışdı mənim göstərişimlə 10 il bundan əvvəl. Və bu il ərazisində bu sənaye parkı o qədər böyüdü və genişləndi ki, artıq göstəriş verildi ki, əlavə torpaq sahələri tapılsın və bu istiqamətdə işlər aparılır. Bu müəssisənin təməlini mən özüm şəxsən qoymuşam 2017-ci ildə və şadam ki, artıq bu layihə, böyük layihə, 100 milyon avro dəyərində bir layihə həyata keçdi və bizi deməli, vərəqə şüşələrinin idxalından azad edəcək. O nə deməkdir? Valyuta qalacaq ölkəmizdə, yerli istehsal canlanacaq, iş yerləri yaradılacaq və iqtisadiyyatımızın şahələndirilməsi təmin ediləcək.